Azərbaycanlı aparıcının meyxanaçı ilə toyundan görüntülər. Aparıcı Nübar Əvlinin toyu olub. Tovuzlaraz xəbər verir ki, bu meyxanaçı Pərviz Həşimovla ailə qurub. Cütlüyün özəl günü paytaxt restoranlarından birində baş tutub. Məclisdən lentə alınan fotoları aparıcı Hacı Nuran Hüseynov sosial şəbəkə hesabında paylaşıb. Xatırladaq ki, Nübarla Pərviz bu ilin iyulunda nikaha daxil olublar.